İyulun 29'unda saat 13 radələrində Masallı rayonu Əhmədli kənd sakinləri Vüqar İsmailov və atası Vali İsmailovun odlu silahdan atəş açılması nəticəsində xəsarət almalarına dair məlumat daxil olmuşdur. Bu barədə reporta Masallı rayon prokurorluğundan məlumat verilib. Dərhal prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilmiş, digər prosessual hərəkətlər yerinə yetirilmişdir. Araşdırmalarla Əhmədli kənd sakini 1966-cı il təvəllüdlü Hafiz Cəfərovun özünə məxsus tək lüləli tüfənglə qonşuları Vüqar İsmailov və Vali İsmailova şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı atəş açaraq xəsarətlər yetirməsi və bununla da onları qəsdən öldürməyə cəhd etməsinə əsaslı şübhələr müəyyən edilmişdir. Faktla bağlı Masallı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 29.120.1-ci maddəsi ilə cinayət işi başlanmış müvafiq ekspertizalar təyin edilmişdir. Hafiz Cəfərov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilmişdir. Hazırda iş üzrə zəruri istintaq tədbirləri davam etdirilir.